Dostlar necəsiniz? Sizi Cəlilabad rayonu 3K1 deyilən ziyarətgahdan salamlayırıq. Həzrəti İmam Rıza Əleyhisselamın balaları Yusif, Yunis, Siddiqə gəlib ziyarət elədik. Allah ziyarətlərimizi ali dərəcədə qəbul eləsin. Nəzərinizə, amin inşallah. Nəzərinizə çatdırım ki, 2019-cu ildə mən bu ziyarətgahda oldum. Hacı xanımın turu ilə gəlmişdik. Bir gün də Hacı xanımın turu ilə gəlmişik. İkinci dəfədir mən burada oluram. O vaxt məşhət ziyarətinə hazırlaşırdıq getməyə. Gəldim bu ziyarətgahda İmam Rıza Əleyhisselamın balalarının bu ziyarətgahında dua etdim ki, səhər salamatla gedim gəlim. Atanız Əli ibn Musa Rızağanın salamını sizə gətirim. Gedib ziyarətə gedib gəldikdən sonra müəyyən səbəblərdən korona zad gələ bilmədim. Qismət bu günəymiş. Gəldik ziyarət elədik. İltiması dua eləyirəm. Bu videoya baxanlar iltiması dua eləyin. Ürəyinizdə nə arzu, diləklər var? O ki xəstələrimiz var. Allah xəstələrə şəfa versin. Amin, amin Bu inşallah. dəfə də xoş oldu ki, bir yerdə gəldik. Yəni, Amin. çoxdan vaxtımız var idi ki, bura gələk. Və şükür Allah ki, bu gün qismət oldu. Allah əsas xəstələrə şəfa versin. Amin. Kimin nə arzusu varsa muradına yetişsin Amin inşallah. inşallah. Doğrudan da sana söz demişken, Allah kim bu videoya baxırsa, hamısı dua eləsin. Və kiminə niyyəti varsa, inşallah həyata keçirir. Amin. Bu əzalı günlərdə, bu Məhərrəm ayında biz gəldik ziyarət elədik. Sizə an veririk bu Məhərrəm ayına. Bu Məhərrəm ayının şəhidi Həzrəti İmam Hüseyn ağaya. Ürəyinizdə nə hacət diləkləriniz var, qəbul olsun. Allah arzusunda olanlara dübari gedib dübari gedənlər dübari qismət olsun. Allahdan arzu edirəm sizə Məşhəd Kərbəla qismət olsun. Mən bu ziyarətlərdə olmuşam 2019-cu ildə həm Məşhəd həm Kərbəla ziyarətində oldum. Allah dübari qismət eləsə inşallah olarıq. Allah sizlərə də qismət eləsin. Biz gəldik bu ziyarətgah ağır ziyarətgahdır. Yəni ürəyinizdən nə arzu diləkləriniz var, siz də gəlin ziyarət edin ocaqlarımızı. Bu İmam Musa Kazımın nəvələri, Hz. İmam Rıza Əleyhisselamın balaları, İmam nəvələri, İmam övladlarına and veririk öz izzəti cəlalına, and veririk böyük Allaha. Burada bizim ilk duamız şəhidlərimiz üçün oldu. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin, amin. İltiması dua edirik ki, and veririk Allah'ı öz izzəti cəlalına, bu imam övladları, imam nəvələrinə xatir. Ki bizim bu elimizdən, obamızdan tezliklə bu koronanı yoxa çıxartsın. Ürəyində arzusunda olanlar ki var, onlar da gəlmək istəyir, ziyarət eləmək istəyir. O ürəyində olan arzusunda olan ziyarətə gəlmək insanların adından mən iltiması dua edirəm. Evlərinizdə həmişə xoş gün, xoş bayram olsun. Allah əzizlərinizi, doğmalarınızı qorusun. Amin inşallah. Ürəyinizdə nə arzu diləkləriniz var, hamısı həyata yetsin. Biz bir gün gəldik, ziyarət elədik, iltiması dua edirik. Amin. Allah bütün dualarımızı ali dərəcədə qəbul eləsin. Amin. Allah doğmalarımızı, əzizlərinizi qorusun. Amin.